Ötən gün akşam saatlarından başlayaraq şimal bölgəsində müşahidə olunan yağışla və şəraiti Quba-Xınalıq yolunda problemlər yaradıb. Sel suları nəticəsində yola qaya parçaları düşüb. Bəzi hissələrdə yolda hərəkət qısa müddətdə bağlı qalıb. Güclü sel yolun asfalt örtüyünə də ziyan vurub. Hazırda ərazidə Avtomobil Yolları Dövlət Agentliyinin yerli qurumunun texnikası və canlı qüvvəsi cəlb olunub, işlər davam etdirilir.